Hamıya bəllidir ki, Milli Ulduz Təsnifatı Mehmanxananın xidmət bazarında mövqeyini, onun təklif etdiyi xidmətlərin çeşidini və keyfiyyətini müəyyən edir. Potensial müştərilər üçün seçim imkanları yaradır və məsələnin onlara layaqlığını nümayiş etdirir. Azərbaycan Turizm Bürosu və Azərbaycan Otel Assosiasiyası tərəfindən Milli Otel Ulduz Təsnifatı prosesinin keçirilməsi üçün assosiasiyaya müraciət edən otellərdə qiymətləndirmə keçirilib. Bu məqsədlə paytaxtın bir neçə otellə mediatur təşkil edilib. Ulduz təsnifatı otelçiliyin inkişafı üçün mühüm amildir və bu addım ölkənin qonaqpərvərlik sənayesində müsbət təsir edəcək. Bu fikir Azərbaycan Turizm Bürosunun baş icraçı direktoru Florian Zengşmit bildirib. Onun sözlərinə görə, Ulduz təsnifatı həmçinin turistlərə daha keyfiyyətli xidmətlərin göstərilməsinə şərait yaradacaq. Regiona ilk dəfə olaraq Azərbaycan, Avropa Mehmanxanalar Asosiasiyasının üzvü olaraq beynəlxalq standartlardan istifadə edərək Milli Ulduz Təsnifat Sistemini yaradıb. Biz artıq 40 oteldən müraciətlər qəbul etmişik və onlardan artıq 24-ü audit olunub. Apreldə isə həyəcanla həmin otellərə rəsmi olaraq ulduz kateqoriyasını təsdiq eləyən sertifikatların və lövhənin verilməsini gözləyirik. Azərbaycanda otellərin fəaliyyəti dayandırılmayıb, deyir Dövlət Turizm Agentliyi mətbuat katibi Kənan Quluzadə. Qarşıdan gələn bayramlarla bağlı onların fəaliyyəti və nəzarəti də diqqətdə olacaq. Azərbaycanda otellərin fəaliyyəti dayandırılmayıb, yəni ki, qadağa olmamışdır sərt karantin rejimi dövründə də. Yumuşalmalar olanda da, müəyyən olanda, amma məhdud fəaliyyətləri var ki, hansısa bir xidmətləri göstərə bilirlər otellər, digərlərini göstərə bilmirlər. Məsəl üçün, yerləşdirmə xidməti varsa, əyləncə və s. xidmətləri göstərə bilmirlər. Ümumi dəyərləndirsək şəraiti normaldır və nəzarətdədir. Qeyd edək ki, Azərbaycan Turizm Bürosu və Azərbaycan Otel Assosiasiyası tərəfindən Milli Otel Ulduz Təsnifatı prosesinin keçirilməsi üçün assosiasiyaya müraciət edən otellərdə qiymətləndirmə keçirilib. Bu məqsədlə paytaxtın bir neçə otelinə media tur təşkil edilib. Otellərə Milli Otel Ulduz Təsnifatı 3 illik verilir və bu müddət başa çatdıqdan sonra yenidən yoxlamalar aparılacaq. Ayfər Nizaməddin qızı Zaur Amir, ITV Xəbər.